İşsizlikten sığorta, işsizlikten sığorta haqqında Azərbaycan Respublikasının qanunu ilə nəzərdə tutulmuş hallarda sığorta olunanların itirilmiş əmək haqlarının kompensasiya edilməsinə yönəldilmiş təminat formasıdır. Sığorta ödənişini almaq hüququna əmək münasibətlərinə aşağıdakı əsaslarla xitam verilmiş və məşğulluq haqqında Azərbaycan Respublikası qanununun 5-ci maddəsinə uyğun olaraq İşsiz kimi qeydiyyata alınmış sığorta olunanlar malikdirlər. Dövlət orqanı və ya hüquqi şəxs ləğv edildikdə, dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununun 33.1.2-ci maddəsinə və ya Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 70-ci maddəsinin abəndinə əsasən, işçilərin və ya dövlət qulluqçularının sayı və ya ştatları ixtisar edildikdə, dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununun 33.1.3-cü maddəsinə və ya Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 70-ci maddəsinin B-bəndinə əsasən, əmək müqaviləsinin müddəti qurtardıqda Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 68-ci maddəsinin 2-ci hissəsinin B-bəndinə əsasən 73-cü maddəsinin 1-ci və ya 2-ci hissəsinə əsasən,